12-15-ci əsrlərdə şimalında paytaxtı Bakı olmaqla Şirvanşahlar dövləti, cənubunda paytaxtı Təbriz olmaqla Qaraqoyunlu və Ağqoyunlu dövlətlərinin mövcudluğu Azərbaycanda Şirvan Abşeron və Təbriz memarlıq məktəblərinin inkişafına səbəb oldu. Memarlar tikililərin ümumi kompozisiyasında bütün bədii ifadə vasitələrini başdağların nəzərə çatdırılmasına yönəldir və buna görə onları zəngin bəzəklərlə daha təntəraqlı etməyə çalışırdılar. Bu təkamül kütləvi xarakter alıb, ölkənin şimal və cənub əyalətlərində, istər böyük şəhərlərdə, istərsə də ucqarlarda geniş yayılıb. Uzun bir yol keçən Azərbaycan orta əsr memarlığı 12-15-ci əsrlərdə öz yüksəliş dövrünü keçirir və bu zaman başdaq kompozisiyalarının təkamülü zirvəyə çatır. Başdağın sxemi dəyişmir, ya ölçüləri böyüyür, ya məkan genişlənir. Formalar zərifləşir, xətlər nəfiz, plastika zəngin və ifadəli, dekorativ bəzək dəbdəbəli olur. 1256-cı ildən yenidən paytaxt olan Təbriz, Elxanilər zamanı xüsusən Qazan xanın dövründən başlayaraq, yenə Azərbaycanın şərqlə qərb arasında mədəniyyət mərkəzinə çevrilir. Möhtəşəm binalar tikilir, memarlığın tərəqqisi bütün sənət növlərini inkişaf etdirir. Məsələn, kaşısazlar öz sahələri üzrə ən yüksək səviyyəyə çatır. Təbrizin möhtəşəm tikililərində başdağın, mərkəzi günbəzin və minarələrin vəhdətinə nail olunub. Təbriz Memarlıq Məktəbinin belə başdaq kompozisiyalarına ilk dəfə 14-cü əsrin əvvəllərində Təbrizin bugün Ərk qalası kimi tanınan Əli Şah məscidində və Sultaniyədəki Olcaytı Xudabəndə türbəsində rast gəlinir. Hər iki abidənin müəllifi Erxanı hökmdarları Olcaytı Məhəmməd Xudabəndənin ondan sonra Əbu Səid Bahadır xanın vəziri olmuş Tacəddin Əli Şah Təbrizidir. Bəzi mənbələrə görə vəzir Əli Şah həm də bu abidənin memarı olub. Əvvəllər Tacəddin Əli Şah tacir imiş, sonra qabiliyyət və bacarığına görə Elxani vəziri və tarixçi Rəşidəddin Fəzlullahın təklifi ilə vəzir təyin edilib. Bəzi mənbələrdə onun memar olması da göstərilir və Bağdad, Təbriz və Sultaniyə şəhərlərində apardığı geniş tikinti işləri vəsf olunur. Tacəddin Əli Şah Təbrizi elə özünün tikdirdiyi bu Əli Şah məscidində dəfn edilib. Məscidin ümumi görüntüsü deməyə əsas verir ki, Əli Şah məscidinin başdağı Azərbaycanın ən iri başdaq kompozisiyalarından biridir. Teymurilər dövründə Səmərqənddə tikilmiş möhtəşəm başdaq kompozisiyalı iri məscidlərin ucaldılmasında Əli Şah məscidi bir növ örnək rolunu oynayıb. Bibi xanım məscidinin quruluşunda da Əli Şah məscidinin təsiri duyulur. Məscid tikiləndən sonra onu ziyarət etmiş səyyah İbn Bətudənin qeydlərinə məlum olur ki, Əli Şah məscidinin zəngin bəzəyi varmış. 10 il müddətinə başa gələn və zəmanəmizə qədər qismən gəlib çatmış Əli Şah məscidi təkrar olunmaz əzəmətli memarlıq abidəsidir. Hifz olunmuş cənub hissəsi, mihrab tərəfi abidənin ümumi quruluşu haqqında təsəvvür yaradır. Əli Şah məscidinin dörd tərəfdən başdaq eyvanla əhatələnən düzbucaqlı geniş daxili həyəti olub ki, ortasında böyük hovuz qurulubmuş. Salamat qalmış mihrab hissəsi deyir ki, məscidin indi mövcud olmayan giriş hissəsi vaxtı ilə qoşa minarəli başdaq formasında olub. Məscidin şimal tərəfindəki giriş yolunda hündürlüyü 35 metrdən artıq olan qoşa minarəli əzəmətli başdaq ucalıb. Binanın inşasında bişmiş kərpiclə yanaşı, qiymətli tikinti materiallarından, döşəmə və divarlarında mərmərdən, kaşıdan, bəzəklərində isə hətta qızıl və gümüşdən istifadə edilmiş. 14-cü əsrdən yadigar qalan, bugün Ərk qalası kimi daha çox məşhur olan Əli Şah məscidi, vaxtı ilə Azərbaycanın və yaxın şərqin ən əzəmətli memarlıq abidələrindən biri hesab olunub. İbn Bətudə, Həmdullah Qəzvini, Evliya Çələbi, Şardin, Nadir Mirzə kimi tarixçilər Əli Şah məscidi haqqında öz əsərlərində məlumat vermişlər. Qeyd edilir ki, məscidin müharibələrdə dağılmış divarları və minarəsi 17-ci əsrdə bərpa edilib. Sonralar onun ətrafında Təbriz qarnizonu üçün binalar tikilib.
Bir tərəfdən məscidin qalanı xatırladan quruluşu və şəhər iç qalasına bitişik tikilməsi, bir tərəfdən də azadlıq və istiqlaliyyət uğrunda yadelli düşmənlərə qarşı mübarizədə xalqın ərk edib sığındığı bu abidəyə Ərk qalası adı ona əvvəlkindən daha böyük vüqar gətirib. Qala uzaqdan gələn təhlükələri müşahidə etmək və şəhəri yağlardan qorumaq məqsədi daşıyıb. Qacarlar dövründə Ərk qalasında top döymə emalatxanası, dövlət cəbhəxanası və taxıl anbarları yerləşib. 1925-ci ildə qalanın ətrafında milli bağ salınıb, 1946-cı ildə isə yanında Təbrizin dövlət filarmoniyası fəaliyyət göstərib. Bugün isə bunların heç birindən əsər əlamət yoxdur. Yeni ucaldılan məscidin yanında bu böyük abidə gözə görünməz olub. Təbrizin lap mərkəzində qərar tutan əzəmətli Ərk qalası. Bu istehkam Azərbaycanın şərəfli tarixini, azadlıq mücadilələrini, qanlı döyüşləri, acılı şirinli xatirələri yaşadır özündə. O görür ki, qəhrəmanları hər dövrdə azadlıq uğrunda canlarını müqəddəs borc kimi veriblər, ölüblər. Amma xalqın azadlıq duyğuları ölməyib heç zaman. Bünövrəsi Allaha dua evi kimi yaradılan Əli Şah məscidi bugün də özündə müqəddəs bir ruh daşıyır. Ərk qalası Azərbaycan xalqının milli azadlıq simvolıdır.